Salam Anlama Sənətinin izləyiciləri. Bugün kanalda bir ilk etmək qərarına gəldik və Fidan xanımla açıq havada Kristal Hall'un yanında Tarkovskinin Zerkala, yəni Güzgü filmi haqqında danışacağıq. Bu film Fidan xanımın ən sevimli filmi olduğunu bilirdim. Ümumiyyətlə Tarkovskinin yaradıcılığı, onun ən sevdiyi favori mövzu içərisindədir. Ona görə də məncə bu mövzunu onunla müzakirə etmək daha doğrudur. Fidan xanım, Tarkovski nədir sizin üçün? Niyə görə onun filmlərini sevirsiniz? Nə görürsünüz onun yaradıcılığında və filmlərində? Özəlliklə bu Zerkala filmi haqqında düşüncələrinizi almaq istəyirəm. Sağ olun. Tarkovskinin fəaliyyəti ilə hardasa 10 il ya 12 il bundan qabaq maraqlanmağa başladım. İlk dəfə 14-15 yaşım var idi onu izləyəndə. Məktəbdə oxuyurdum, son illərində oxuyurdum. Və düzü nəsə başa düşdüyümü deyə bilmərəm. Heç nə başa düşmədim, amma o ümumi atmosfer məndə çox qəribə hisslər oyatdı. Və heç nə anlamasam da, yəni qopa bilmirdim. Sanki bir doğma gəldi mənə çox. Sonradan mən anladım ya bu belə idi. Və illər boyu mən onu izlədim. Demək olar, ildə bir neçə dəfə izləyirəm onun filmlərini davamlı olaraq. Zerkala, səhv eləmirəmsə, ikinci filmi idi izlədim. Birinci Stalker izləmişdim, sonra Zerkala filmini. Zaten onun yaradıcılığında ikinci filmdir. Hə. Hə, birinci Rublevdir. Rublev, aha. Zerkala filmi mənə çox doğma filmlərdən biridir. Əslində deyə bilmərəm, ən sevdiyim filmidir Tarkovskinin. Mənim daha çox Qurban Vermə filmi xoşuma gəlir, son filmi, bir də Nostalgiya filmi. Amma Zerkala filmi ən doğma filmidir və çalışacağım anlatım niyə. Bu film, yəni ki, bu filmdə mərkəzi mövzulardan biri uşaqlıq mövzusudur. Ümumiyyətlə, Tarkovskinin demək olar bütün filmlərində bu mövzu var, uşaqlıq mövzusu. Və xüsusən də bu Zerkala filmində Tarkovski elə özü öz uşaqlığı haqqında, öz valideynləri, onlarla münasibəti haqqında, sonra öz həyat yoldaşı ilə və oğlu ilə münasibətini göstərməyə çalışıb bu filmdə. Və ilk adı da belə idi zətən, İspivit adlanırdı. Sonradan... Eytiraf. Eytiraf. Aha, sonradan Beli Beli Den adlandırmaq istəyibdi və ən sonda Zerkala adında dayanıb. Bu film niyə mənə belə doğmadı? Bilmirəm, bəlkə də izləyicilər o qədər də maraqlı olmaz. Düzdür, hansısa xatirələri, bu filmi izlədikcə hansısa xatirələr beynimizdə, ağlımızda canlanır. Və uşaqlıq mövzusu da elə bir mövzudur ki, sənə sanki bir illüziya kimi, bir yuxu kimi gəlir həmişə. Yəni ki, bilmirsən, bu doğrudan da baş verib, yoxsa bu sənin beyninin, şuurunun qurduğu bir səhnələrdir. Və Tarkovski çox gözəl məncə bu filmdə o yuxu, o illüziya atmosferini ötürə bilib izləyicilərə. Və öz xatirələrim, yəni bu filmi izləyəndə beynimdə öz xatirələrim canlanır həmişə. Öz uşaqlığım yadıma düşür. Bəlkə də hamının yadına düşür öz uşaqlığı, amma yəni bəzi kadrlar, bəzi səhnələr çox birin-birə demək olar ki, eynidir. Çox dəhşətli dərəcədə bənziyir. Və mənim həm də biraz rus köklərim olduğu üçün ümumiyyətlə bu filmdəki ümumi atmosfer, o kənd, o ev, sonra o evin interyeri, o xırda detalları belə mənə öz uşaqlığımı xatırladır. Çünki o rus kökü olduğuna görə, yəni mən onları görmüşəm, onu həmişə duymuşam öz nənəmlə falan. Bir də ki, bu kənd deyəndə, yəni mən nənəmdəki rus dili ədəbiyyat müəlliməsi idi və 2000-ci illərin əvvəli idi, iş tapmaq çox çətin idi. Xüsusən də yəni rus dili, yəni biz yaşadığımız yerdə çox çətin idi. Ona görə nənəm gedirdi kəndə dərs deməyə uşaqlara, orada rus dili dərsi deyirdi. Və bir müddət sonra gedib gəlmək çox çətin oldu və xüsusən də qışda, biz tərəflərdə qış çox sərt olurdu deyə. Naxçıvanda mən böyümüşəm.
Ve o taraflarda kış çok sert olurdu onda. İndi elə deyil düzdü. Ve nenem karara geldi ki, geçsin orada yaşasın kentdə. Ve nenem orada yaşamağa başlayandan sonra beni de özüyle aparırdı tətilə, ya hafta sonları özüyle götürürdü. Ya hansısa məsələn bayram olurdu, bir həftəlik, iki həftəlik tətil olurdu, məni özü ilə aparırdı və mənim üçün bu bir bayram idi. Mən səbirsizlə gözləyirdim ki, tez oxuyum. 5 yaşımda məktəbə getmişəm və hardasa 5 yaşımdan 8 yaşıma qədər bu belə davam eləyirdi və ən belə də o yarki, yəni parlaq xatirələrim məhz o anda olubdu və nənəmlə bağlıdır, o kəndlə bağlıdır. O məni özü ilə apardı o kəndə, onunla vaxt keçirirdik. Və deyəcəm, niyə məhz bu film mənə doğmadı? Məsələn, bəzi səhnələr çox bənziyir. Hətta orada Arseniy Tarkovskinin şeirləri gedir. Atasının bəli, şeiri gedir, özü deyir orada o şeiri. Mən də nənəmlə məsələn, çox gəzirdik hər yeri, o təbiət, həmişə gözümün qabağında canlanır. Sonra axşamlar o şeir deməyə başlayırdı, ədəbiyyatı çox yaxşı bilirdi deyə. Şeirlər deyirdi və mən uşaq idim, çox balaca idim, amma çox qəribə bir hisslər oyadırdı o da məndə. Məsələn, başlayıb hansısa şeiri ya poemanı başdan ayağa əzbər deyirdi, mən də onu qulaq asırdım həmişə. Məsələn, orada bir səhnə də var, o tazda, o vannadakı saçlarını yuyur onun anası. Məsələn, o kadr mənim o gözümün qabağındadır, elə bir şey məndə də baş vermişdi. Bir çox kadrlar var, hansı ki çox xatırladır mənə. Ümumi o qadın obrazı da çox bənziyirdi. Nənəm də demək olar, o tipajda bir qadın idi. Ona görə... Oradakı nənə obrazı yoxsa ana obrazı, Mariyan? Əslində onlar ikisi də bənziyir, çünki Tarkovski özü deyirdi ki, o Terixovanın oynadığı, onun arvadının rolunu oynayır da, səhv eləmirəmsə, Tarkovskinin birinci arvadının rolunu oynayır orada, Irma Rauş. Və o ona həmişə deyirdi ki, sən çox öz anamı xatırladırsan, sənə hər baxdıqda anam yadıma düşür. Ona görə də elə məhz bir aktrisi oynayır ikisini də. İki qadın da çox bənziyir. Orada hətta Tarkovski özü deyir, obraz emansipirovanı jənşini, yəni ki... Azad olmuş qadının obrazı. Aha, bəli, o azad olmuş, o güclü, çox əzablardan, çətinliklərdən keçən bir qadın obrazıdır. Və bu mənim nənəmdə də var idi, çox. Bəli, ona görə çox doğma gələn filmlərdən biridir. Əslində... Tarkovskinin bütün filmlərinə xas olan bir üslub parlaq şəkildə bu Zirkalada da var. Güzgü, Türklər Ayna deyər bu filmin adına. 1974-də çəkilibdir. Film avtobioqrafikdir, bu gizlədilmir də. O balaca oğlanın rolunu oynayan aktyor belə birdən baxır. Bir neçə yerdə Andrey Tarkovskinin baxışlarını göstərir orada. O qədər oxşuyur ki, o balaca aktyoru necə tapıblar. İndi salım ki, Sovet izləyicisi bəlkə Andrey Tarkovskini o yaşlarda üzünü falan tanımırdılar, amma biz indi bilirik və onun baxışlarına qədər eyni olması çox şaşırtıcıdır. Amma film eklektikdir. Məni Tarkovskidə qıcıqlandıran məhz bu olur həmişə. Film eklektikadır. Fragmentlər, bir-birinin uzlaşmayan şeylər. Məsələn, birinci məşhur səhnə ki var, oğlan gəlir televizora açır və bir pəltək oğlanı hipnozla danışmağa məcbur edir bir qadın, psixoloq. Baxırsan ki, bunun nə dəxli var filmə, sonra düşünə bilərsən. Amma yəni, bütün detallarda da bu var, Stalker'da da bu belədir, diyaloglar, parça-parça, hissə-hissə. Burada isə ümumiyyətlə adını güzgü qoyduğundan başa düşürsən ki, bu qısınmış güzgünün fragmentləridir və o balaca güzgü fragmentlərindən bu öz həyatına baxmağa çalışır, bizim həyatımıza baxmağa çalışır və ümumiyyətlə sonra bunun bütün filmlərində də belə süjetin heç bir önəmi yoxdur. Dünya kinematografiyasının dahiyanə rejissorunun əsərlərində süjetin heç bir önəmi yoxdur.
bir bağlaca sujet var. Məsələn, Stalker'də kimsə kimləri isə harasa aparır. Amma orada belə o qırıla-qırıla qalır. Bu Tarkovski bunu sevir. Peki Tarkovskinin gücü nədən ibarətdir? Bu da bu filmdə görünür. Bəlkə filmi bir 3-4 dəfə izləmək lazımdır ki, sonunda o mənzərə toparlansın. Bəzən indi axtardığımız şeyləri hiç Tarkovski oraya qoymayıbdı da. Ona görə o parça-parça. Amma Tarkovskinin dahiliyi nədir? Məsələn, onun üslubları var da, metodu var. O nə edir? Mütləq ora bir klasik musiqi soxur. Bütün əsərlərində ən adi, banal, abidinli ruslar demişkən bir həyat mənzərəsinin içində birdən klasik musiqini buraxır. Klasik musiqini buraxır, sanki adiliyin qeyri-adiliyi ilə rabitəsini yaradır. Ötəri dünyanın əbədi dünya ilə və oxucunu bunlar etkiləyir. Biz istər istəməz ən adi bir məqama, həyat məqamına əbədiyyətin gözü ilə baxırıq. O məhz o gözlə baxanda bilirsiniz, əşyalar, səslər, obrazlar, sözlər qeyri-adi bir dərinlik, sonsuz dərinlik kəsb etməyə başlayır. Və ya ikinci metodu rəssamlıqla paralel gətirir. Mütləq incəsənəti qoyur. Tarkovski özü dəmdə rəssam olubdur deyə çox böyük bir həssaslığı var. Məsələn, orta əsr Avropa rəssamlarının əsəri görünür orada. O qarlı səhnədə uşaq çıxır. Müasir səhnədir, hə, amma o paraleli necə də yaradır orada. Səhvləmirəmsə Breygelin əsəri ilə. Hə, Zerkala'da əsəri ilə şey var. Digər əsərlərində Leonardo, burada da Leonardo da Vinci'nin şəkli, albomu tez-tez səhifələnir. Və operator işi həmişə onda rəssamlıq səviyyəsində qoyulur. Sanki fəzanı çəkir. Hansısa o kənd mənzərələri var. Orada şüşə balonu qoyur, balonun üstünə düşən işıq və ya lampa. Bütün o fəzanın özü o qədər sevimli fəza və məkan yarada bilir ki, rəssamlıq səviyyəsində o səhnələri. Yəni, yüksək sənəti gətirməklə, yüksək musiqini və yüksək rəssamlığı ora gətirməklə bizi adiliyin fövqünə qaldırır, bizim qavrayışımızı. Biz varlığı mistik işıqda qavramağa başlayırıq artıq. Bu, bunun metodudur. Daha bir priyomu bu kinoda gördüm, digərlərində onu dialoglara vəzir, burada poeziyanı da gətirib. Deməli, həm poeziyanı, həm klasik musiqini, həm də rəssamlığı qatmaqla adi kinematografiyanı əbədiyyətin gözü ilə bizə həyat mənzərələrinə baxmağa məcbur eləyir. Əgər sən əbədiyyətin gözü ilə baxmağı nail olursansa, nəyə baxmağın artıq önəmi qalmır. İstəyirsən bir yarpağa bax, istəyirsən masanın üstündən küləyin uçurduğu lampaya bax, istəyirsən ağaclara bax, ya açılmış kapıya bax, ya sınmış güzgüyə bax. Hər bir şey çox böyük bir önəm daşıyır. Sonra orada mətinlər var həmişə, dini mətinlərə misal çəkilir. Məsələn, danışır ki, o hansı deyir peyğəmbər idi, alov yandırmışdı, xatırlayır. O birisi də deyir ki, Maysey, Musa peyğəmbəri o yanan kolda Tanrı ilə görüşür. Və onun oğlu həyətdə kolu yandırıb, belə inamsız bir duruşla da durub orada kolu yandırıb. Bizi hiss olunur ki, Tarkovski var gücü ilə bizi bu adilikdən qaldırıb, gerçəkliyə, qeyri-adiliyin gözü ilə baxmağa məcbur edir. Başqa bir metodu da sezilir. Bütün əsərlərində onun dörd ünsürün aşkar şəkildə müşahidəsi var. Od, su, hava, torpaq. Az qala bütün əsərlərində nəsə yanır. Hə, sevir bu yanğını göstərməyə. Bu Jertva Prinoşeniyasında, qurbangahında da var şey. Burada da var, ev yanır, saray yanır kinonun əvvəlində. Tez-tez ocağı göstərirlər. Bu əsərində küləyi çox göstərirlər. Məsəl üçün, hava ünsürü, birdən küləy dalğa-dalğa gəlir orada, otlaqları dalğalandırır. Realda mən elə külək görməmişəm, bəlkə Rusiyada. Çox maraqlıdır onu necə eləyiblər o küləyi, sonra axırda deyərəm. Aha, tamam. Yəqin ventilator falan qoşublar orada. Hə, yaxınsız. Yəni, o küləyi göstərir bizə,
torpağı göstərir bizə və küləyi, torpağı, odu, bir də suyu. Hə, suyu Tarkovski çox sevir. Su stalkerdə də, qurban vermədə də çox göstərilir. Sadəcə o suyu buraxır və müşahidə edir və ya oğlan düşür suyun içində, üzə-üzə gedir. Səbirlə bu sadə ünsürləri göstərir və metodunu aşkarlamış olur əslində ki, mənim üçün önəmli deyil nə göstərirəm. Mən açılmış gözün, həssas qəlbin qavrayışı ilə paylaşıram və əgər ona nail ola bilirsə kino sənətində, bizim hər birimiz o hadisələri sanki görmüş kimi oluruq. Siz məsələn deyirsiniz ki, Rusiya ilə bağlı xatirələriniz var deyə o atmosfer sizə, mən heç Rusiyada doğulmamışam, yaşamamışam, amma mənim də uşaqlığımın dərin qatlarını götürüb. Mən o filmin altındakı müzakirələrə baxdım, birisi Google məni bağışlasın deyib, amma mən ruslara sözümü çatdırmaz, yəni kimsə bir ingilis dillidir, Google-dan tərcümə edib sözünü çatdırmağa çalışır ki, mən öz uşaqlığımı xatırlayırdım bu filmə baxa-baxa. Yəni, hansısa uzaq bir ölkədə doğulmuş adam da o gerçəkliyi özünün kükümü qavramaq. Bütün səhnələrdə, məsələn, onun anası gəlir, sırğalarını satmaq istəyir, hansısa bir qadından danışır, orada çox pərtlik bir durum yaranır, sonra səbr eləyə bilmirlər, gecə qaranlığında oğlunu da götürüb gedir, o nətər onu öncə heç su belə vermirlər o evdə. O, mən elə gər ki, mən onu yaşamışam. Və ya hər kəs öz anasıyla və ya atasıyla bu pərtlikləri yaşayıb və onun atası barışa bilmir anası ilə, halbuki ortada da böyük sevgi olduğu da hiss olunur. Sevgi ümumiyyətlə hər şeyin üstündədir o Yankovskinin o oynadığı o rolda. O həmişə özünü vicdan əzabı çəkir ki, mən anamla barışa bilmədim, anamla yaxınlaşa bilmədim. O sevginin suçunu yaşayırlar ki, biz sevgiyə layiq yaşaya bilmirik. Ümumiyyətlə, daha onsuz da açılıb bunu deyim, filmin əsas qayəsi bütün bu baxış açısını göstərməklə yanaşı, mistik, ruhani baxışı tətikləyib oyandırmaqdan başqa, əsas mesajı da budur ki, Tarkovskinin bizə göstərir ki, bu həyat sonluğa vara bilməyən bir şeydir. Sanki bir eskiz, orada bir söz deyir, mənim çox diqqətimi cəlb elədi, deyir, uşaqlıqda mən çox mutlu olardım, çünki hələ hər şey irəldə idi və hələ hər şey mümkün idi. Haradasa 40-ı keçəndən sonra, 50-ni keçəndən sonra başa düşdən ki, artıq çox şey irəldə deyil və artıq çox şey mümkün deyil yapmamız və həyata baxış açın dəyişir. Tarkovski bunu özü də etiraflarında söylüyür ki, yəni anlayırsan ki, sən dahi falan deyilsən, o qədər də dahi deyilsən, orta bir adamsan və həyat da gəldi, keçdi sənin yanından. Heç nə də, yəni uşaq vaxtı bunun bir apravdaniyası vardı ki, bunlar haradasa birləşəcək, dolğunlaşıb bir şey kimi ortalığa çıxacaq, amma heç nə birləşmədi. Atası anasından ayrıldı, birləşə bilmədi, anası ilə yaxınlaşa bilmədi, bu öz bacısı ilə yaxınlaşa bilmədi, nənəsinin kim olduğunu dərk eləyə bilmədi və bütün o doğma gözəl münasibətlərin fonunda heç nə də həll olunmamış qaldı. Bu fikir kinoya baxanda həp ağlıma gəlirdi ki, həyat heç vaxt özünə gəlib çatmır. Hər şey yarım çıxdı, hər şey havadadır. O qadın da orada bir yerdə, kravatın üstündə havada qalır. Hər şey havadadır, heç nə yerinə otura bilmir. Bu qədər əziz insanlar doğru düzgün bir-birini sevə bilmirlər. Hətta ana ilə oğul münasibəti arasında belə o uçurulmaz, uçurum keçilməz olaraq qalır. Niyə keçilmir? Uşaq gözü ilə baxır burada. O uşaq, ümumiyyətlə uşaqlığın gözü ilə bu məsələyə baxmaq özəl bir şey. Bütün dahilər uşaqlığına geri dönməyi sevərlər. Tolstoyda da mən bunu çox gördüm. Çünki bu filmdə də o var. Şeirlərin birində deyilir ki, əslində,
ən önəmli qazandığımızı, bagajı biz uşaqlıqda qazanırıq. Biz elə fikirləşirik ki, böyüyəcəyik, ağlı-ağlı kitablar oxuyacağıq, ağlı-ağlı şeylər düşünəcəyik, böyük mətləblərə çatacağıq. Amma sən demə, uşaqlığımızdakı qavrayışımızda elə bir dərinlik var ki, o təəssürat dərinliyi sonraki bütün intellektual dərinliklərdən daha üstün olur. Ömrü boyu xərcləyib mahiyyətinə vara bilmirsən o təəssüratın dərinliyinə. Nə idi orada elə? Sadəcə ocağın yanması, sadəcə suyun axmasına baxmaq, sadəcə anasının pərtliyini müşahidə eləmək, sadəcə atasının gücsüzlüyünü görmək, sadəcə yuyulan saçların tazın içində üzməsinə fikir vermək nə qədər önəmli, nə qədər dəyərlidir və öz çözümünü tələb edir. Amma insan ömrü boyunun çözümünü verəmir. Və Tarkovski bu dərdi ilə bütün filmlərdə bölüşür ki, bu nə qədər dərk olunmazdır. Amma metodologiya olaraq bəzən bəyənməyə bilərsən yapdığı priyomları. Məsələ, o əvvəldəki o hipnoz səhnəsi sadəcə hiss edirsən ki, bizə göstərmək istəyir ki, həyat sizin gördüyünüzdən daha mistikdir, daha qeyri-adidir, yəni sirlidir həyat, ən azı bizə bunu aşılayır. Amma məsələn, bir priyom da oldu, heç o qədər bəyənmədim. Birdən o qadınlar bir-birinə yapışırlar bir-birinin yaxasından, psixoloji olaraq, o tipografiyada. İki padruqa bir-birinin yaxasından yapışırlar və çox psixoloji, çılpaq bir didişmə gedir orada. Mənə o Bergman'ın personasını xatırlatdı. İstərsiniz, baxdım, dün personadan sonra mı çəkilib bu film? Hə, personadan sonra çəkilibdir. Orada da iki qadının psixoloji didişməsi var, bilirsən. Yəni, orada Bergson'a atıf edir. Onun Bergson'dan mürəkkəb münasibətləri olub bilirsən, birisi də budur. O Bergson'a mesaj göndərdi ki, sənin anladığı mən də anlayıram. Mən məsələn sənin o mazokunu, o fırçanı öz əsərimə qatdım. Hə, bilmirəm, bəlkə elə bu mürəkkəblikdən idi ki, onlar sonra heç vaxt görüşüb söhbət də eləmirlərdi səməldi. Və bunları demək istəyərdim filmlə bağlı. Siz çox düzgün vurğuladınız ki, Tarkovskinin filmlərində süjet bir o qədər də önəmli deyil. Mən də belə düşünürəm və Tarkovski o qədər analiz edirlər ki, dərin, yəni ki, hər bir priyomunda nəsə gizli bir məna axtarmağa çalışırlar və bu mənim heç vaxt düzün desəm xoşuma gəlməyib və mən onun filmlərini izləyəndə heç vaxt düşünməmişəm ki, məsələn, burada bu vaza durubsa, ya burdan bu it qaçırsa, quş uçursa, bu nəsə deməkdir. Ruslar demiş, yəni ki, o qədər izrəşət eləməyə lazım deyil onun filmlərini. Siz dediyiniz kimi onun filmlərinə sadəcə o düşmək lazımdır, o atmosferə. Və o atmosfer sənin içində elə bir hisslər oyanır ki, sənin elə analiz etməli olduğun o hisslərdir. Sən baxmalsan ki, niyə məhz səndə o hissləri oyadır, hansı hissləri oyadır içində. Və bir dəfə bir analiz gördüm, YouTube-da qarşıma çıxmışdı. Səhv eləmirəmsə, Qurban Vermə filminin analizi idi. O qədər dərinliklərə getdi ki, oğlan, Stalker-də deyilə, məsələn, qara itdir burada, bu deməkdir, bu burada o deməkdir. Yəni, baxa bilmədim, söndürdüm. Məncə, bu elə onun filmlərinin ruhunu öldürür. Amma dahilərlə bağlı bu həmişə belə olur. Çünki hətta o kitabları oxuyanda, o çəkiliş prosesi haqqında da, görürsən ki, çoxsu anidən baş verən bir şeyləri idi, ani qərarlar verirdi. Məsələn, kameranın yanmağına 2 saniyə qalır, hansısa dəyişikliyi eləyir səhnədə. Ya məsələn, elə Rublevda o qazların uçmağı. Birdən Tarkovski başladı, dedi ki, mənə qaz tapın. Onlar da düşünür ki, qaz nədir də. Yəni, gətirir, onu atır, sadəcə bir atmosfer yaratmaq üçün. O filmi dirildir, yoxsa? Dirildir, dirildir, əlbəttə ki, dirildir. Sadəcə deməyim odur ki, hər bir o nüansında, detalında nəsə axtarmaq lazım deyil Tarkovskinin. Ciddi bir məna da əslində qoymur. Sadəcə o vizual effektlərlə, o operator işi ilə sənə təsir etməyə çalışır ki, məhz sənə aid olan hissləri oyatsın içində. Gözünü açmağa çalışır sanki. Aha. Və ikinci əsas nüanslardan biri operator işidir Zerkala filmində, Güzgü filmində. Məncə Tarkovskinin ən gözəl operator işlərindən biri bir Stalker-dir, bir də Zerkala filmidir. İkisinin də operatoru Yerberg idi. Və Tarkovski ilk öncə Yusuf'a təklif etmişdi bunu çəkməyə. Zerkalanı. Amma Yusuf imtina eləmişdi.
səbəbini də belə anlatmışdı ki, siz dediniz ya, məsələn, ailəsini təsviri, ailəsi haqqında danışır, amma əslində bu reallığı bir o qədər də əks etdirmir. Yusuf deyirdi ki, axı sən həyatda elə deyilsən, sənin münasibətlərin həyatda valideynlərindən elə deyil. Yəni sənin valideynlərin də göstərdiyin kimi deyil əslində tam olaraq. Ona görə düşünüb ki, artıq o çəkiliş prosesində o anlaşmazlıqlar olacaq. Ona görə imtina edibdir. Və bu yüzdən də Rerberg-dən çəkib. Və mən düşünürəm ki, elə Tarkovskinin ən gözəl operatoru Rerberg idi. Mənə görə mən onun işlərini çox sevirəm. Məsələn, Qurban verməni də sevirəm bir film olaraq. Nostalgiyanı da sevirəm. Orada operator İtalyan idi. Salaris də bir Yusuf səfirəmizi çəkibdi. Amma ən gözəl operator işini məncə elə Rerberg eləyib. Sonra araları dəydi və davam eləmədi ondan işləməyi. Belə. Bir də bir maraqlı nüans var. Tarkovski özü, yəni Tarkovski bu filmin öz böyüdüyü həmin elə kənddə çəkmək istəyirmiş. Gedib o kəndə baxıb, görüb ki, hər şey yəni uşaqlığında olduğu kimi, heç uşaqlığında olduğu kimi deyil, tam fərqlidir. Və hətta dəqiq yadımda deyil, hansısa kitabda oxumuşdum. Deyir, heç vaxt uşaqlığınız olduğu yerlərə qayıtmayın da, o ki, gözəl xatirələriniz qalıb, heç vaxt qayıtmayın ora, çünki sizi məyusluq gözləyəcək orada. Və mən də o sözdən sonra onu oxuyanda düşündüm ki, mən də həmin o kəndə qayıtsam, o ki, uşaqlığımı keçirdi 20 il sonra. Nə hisslər keçirərəm, düzü bir qorxu hissi də var içimdə ki, o məyus olmaqdan biraz qorxuram. Çünki o qədər canlıdır gözümün qabağında o kadrlar və getsəm, hər şey elə olmasa, nə yaşayacağım onda mən. Çox qəribə bir şeydir bu da. Sonra o ona bənzər bir kənd tapdı, yenidən, yəni ki, təbiəti bənzər bir kənd tapdı və yenidən o evi tikdilər, o şəkillərdə gördüyü evi. Orada tikib düzəltdilər bu filmin çəkilişi üçün. O uşaqlıq məyusluğunu dediniz də, əslində bir dəfə mən uzun illərdən sonra, bir 20-30 ildən sonra uşaqlıqdakı evimizdən məktəbimizə qədər olan yolu getdim. Yolu getdim, heç nə dəyişməmişdi. Amma mən dəyişmişdim deyə o fəzaya girə bilmədim onsuz da. Və başqa yer olduğunu gördüm. Yəni, hətta heç nə dəyişməyəndə belə çox çətindir əvvəlki yerə düşmək. O, Heraklitin dediyi kimi bir çaya iki dəfə düşmək çətinliyi yaranır. Çünki mən böyük idim. O darvazalar ki var idi, yanında baxçanın yanından keçirdim. Onun şeyi, nə deyən adı, çəpəri daha balaca gəldi mənə. Və o yol ki, məktəbdən evə qədər yolda mən 100 şey düşünürdüm gələ-gələ, İndi o yol bəlli oldu ki, 5 dəqiqəlik yol imiş. O qədər də uzun da deyilmiş. Bu da məni çox şaşırtdı. O yüzdən hətta uşaqlıq xatirələrinin olduğu yerə getsən, heç nə dəyişməsə belə sənin boyun dəyişibdi, sənin sürətin dəyişibdi, sənin baxışın dəyişib və çox vaxt yaxşılığa doğru deyil. Ümumiyyətlə, qavrayış və təəssürat baxımından uşaqlar bizdən çox-çox irəlidədilər. Onlar dünyanı daha dərin işıqda qavrayırlar. Tarkovskinin filmləri də əslində məhz o dərin işıqdan həyata baxmaq təklif edir. İntellektual olaraq Tarkovskinin bir şeyə gəlib çatdığını düşünmürəm. Elə bir ideyası falan yoxdur. Özünün söylədiklərindən belə bəlli olur ki, o həmişə əzab çəkirdi ki, niyə din yoxdur indi? Sovetin dövründə bunu demək çox zor idi. O düşünür ki, biz dindən ayrılmışıq deyə belə bir boşluğa, belə bir absurda düşmüşük. Amma əslində elə deyil, onun bir İngiltərədə yaşayan keşişlə söhbətlərindən, o keşişin etiraflarından oxudum. Tarkovski mənə Dostoyevskini xatırlatdı əslində. Dostoyevski dinin olduğu bir vaxtda bağırırdı ki, din mənə yetərli yardımı verə bilmir. Onun bütün əsərləri əslində dinə üsyan sərhəddindədir, Tolstoydan fərqli olaraq. Tarkovski Dostoyevskinin davamıdır sanki bu açıdan. O isə düşünür ki, dinə qayıtmaq olarmı?
Bir tərəfdən də deyir ki, yox, bu hardasa bu mümkün deyil, biz çox pozulmuşuq. İşin bu intellektual izahı mənə o qədər də maraqlı gəlmir. Çünki düşünmürəm ki, Tarkovski böyük bir məsələni qazıb çıxarıb. Burada din məsələsi deyildi. Bu ümumiyyətlə körlüqdür, bu ümumiyyətlə itirilmiş cənnətin ağısıdır, ağlanmasıdır. Həyat haqqında çox gözəl bir dastanlar çəkir. Bir dastan süjeti olmasa belə, yarpağı çəkir, suyu çəkir, meşəni çəkir. Burada isə orasını çox bəyəndim. Bütün ilk epizodların heç birisinin bir şeyə birləşəcəyi görsənmir. O həkim gəlir, Solanitsinin sevimli aktyoru oynayır, oturur çəpərdə istəyir. Mariya ilə bir flirt eləsin, sonra düşür o çəpərin üstündən də yerə. Hər şey tökülüb gedir, heç bir şey alınmır. Ondan əvvəl də oğlan xatırlayır ki, atam da anamdan ayrıldı. Yəni, hər şey qırılır, hər şey tökülür və uşaq da bunu mütləq gözlərlə müşahidə edir. Bunu verməyə çalışır, bir intellektual mesaj daşımır. Yəni, istər stalkerdə, istəyir qurbanda olan, qurban vermədə olan diyaloglara baxırsan, çox intellektual diyaloglardır, amma həb əksik qalırlar. Əslində, gündəlik diyaloglara bənzir, yox? Hə. Yəni ki, hər bir insanın həyatda kimlənsə oturub belə söhbət edəcəyi diyaloqları xatırlar. Bir sənətərdi, mən dediyim kimi, bu ki sənətə musiqi gətirir, poeziya gətirir kinosuna həmişə, rəssamlıq gətirir ki, onları adiliyin fövqünə qaldıra bilsin ki, tamaşaçının qavrayışı hər şeyi mistik ışıqda qavrasın. Eləcə fəlsəfəni də gətirməyə çalışır. Fəlsəfə də orada yüksək muza elementi kimi filmin şeyinə, parçasına daxil olur ki, onu qaldırsın. Amma məsələ o tərəfi biraz qıcıq yaradır, amma ümumən filmin aurası, onun bütün filmlərinin aurası səni daha dərin görməyə, daha dərin refleksiyaya gətirir və Tarkovski hədəfinə çatmış olur. Əgər izləyici daha dərin refleksiyaya daşına bilibsə, artıq Tarkovski öz hədəfini vurmuş olur. O qazlarla vurur Rublevda, burada da hər detal bu hədəfinə çatmış olur. Baxanların çoxsu anlamır. Mən açıqçası sonra məcbur qaldım bu süjetin detalların haqqında oxuyum ki, nədir bu? Çünki açıqçası bu bir dəfə izləməkdən belə o şeyi toparlayamadım. Sonra forumlarda oxudum ki, insanlar 10 dəfə baxıblar, bir şey anlamayıblar, amma yenə baxmaqda davam edirlər. Və açar da buradadır. Süjeti anlamaya bilərsən, İqnat kimdir orada, Aleksey kimdir orada, kim kimin nənəsidir, kim kimin anasıdır, qarışır, güzgü qırıqlarını bizə göstərir sanki. Bəlkə də oradan da bir 10 dəfə baxandan sonra bilirsən ki, bu nədir. Amma əsas hədəfi odur ki, səni o auranın içərisinə salır. Sən gerçəkliyi əbədiyyətin işığında, kamilliyin işığında görürsən, qəlbin bir hüzünlə dolur və Tarkovski istədiyinə nail olur. Siz dediniz ki, Tarkovski daha çox Dostoyevskiyi xatırladır. Sizcə o davam eləsəydi fəaliyyətini, yəni belə tez dünyasını dəyişməsəydi, o Tolstoya yaxınlaşa bilərdi. Çünki Qurban Vermə filmində sanki bir ışıq var idi artıq, bir ümid ışığı. Bunu hiss eləmək olurdu ki, nəsə dəyişikliyi baş verir onda artıq. Siz burada bir şey var. O qurban vermədə də onu göstərir, ritual haqqında danışır. Məsələn, deyir ki, bir manax vardı, bu ağacı suluyurdu, quru ağacı və günlərin bir günü ağac dirildi. Ateistik cəmiyyətin və intellektual kəsimin, o həm ateist cəmiyyətində yaşayırdı, həm də özü də intellektuallar arasında yaşayırdı. Ən böyük problemi odur ki, onlar rituallarını bəsləmirlər. Allahın sənə yardım edə bilməsi üçün və o dini atmosferin ki, onun arzusunda idi Tarkovskinin özü də, onun səni həqiqətən xoşbaxtlığa daşıya bilməsi üçün sənin gündəlik bəsləmən lazım idi rituallarla o münasibəti. Amma indi də bizdə belədir, keçmişdə də belə olubdur. İntellektuallar adi saydıqları adamların ibadətlərini küçük görərlər. Məsələn, mən gündəlik namaz qılım,
dua edeyim, meditasiya edeyim. Bunu ilə balaca adamlar məşğul olarlar. İntellektuallar o iddiadadılar ki, onlar daha büyük bir işlə məşğul olur. Ama o dini atmosferi, onu geri sən oluşturasan sədaqətinlə, gündəlik bağlılığınla. Bu yox idi Tarkovskinin həyatında, elə Dostoyevskinin də həyatında yox idi. Tolstoy isə nə tərsə bunu çevirib öz həyatını ibadətə dönüşdürə bildi sonuncu illərdə özəlliklə və kimyası dəyişdi Tolstoyun. Tolstoyun kimyası o qədər dəyişmişdi ki, onun yanına gələn adamlar, məsələn Gorki deyirdi, sanki bir dağla ünsiyyətdə olduq. Yəni, o ancaq ibadət ruhunda yaranır. Şey isə, Tarkovski isə o kimyanı əsərlərində yaradırdı. Əslində o da ibadət eləyirdi. Bilirsinizsə, yoga ilə məşğul olurdu, meditasiya da eləyirdi. Bu xatirə kitabı ki var idi, qurban vermə haqqında, orada tərcüməçi xanım deyir ki, yəni, demək olar, mütəmmədi olaraq məşğul olurdu yoga ilə, meditasiya ilə. Ha, elə mi? Hər halda... Hər halda o əksikliyi ki, daima ki, sözlərdə gətirir, düşünür ki, insanlar dindən ayrıldıqları üçün dünya dağılıb tökülür və mutluluq da əbədi olaraq itirilmişdir bizim üçün. Bunu Sovet dövründə demək çox zor idi, mümkünsüz idi. Amma nə tərsə bu cür filmlər, yəni Sovet dövründə uzun müddətə göstərilmədi Zerkalada, çox qısıtlı göstərilirdi. Sonra xaricdə birdən burə sevildi. Ondan sonra bunlar da başladılar Tarkovski haqqında danışmağa. Belə mənim fikrim hər halda odur ki, onunla bağlı o ruhaniyyata girsəydi, bəlkə də buraxardı sonra. İndi deyirsiniz ki, o ölməsəydi, yaradıcılığın davam eləsəydi. Yaradıcılığın davam, ruhaniyyata girsəydi, bəlkə də buraxardı film çəkməyini. Məncə də. Çünki Tolstoyda da belə oldu. Tolstoy ömrün sonunda yazmağı buraxdı. Gündəlik yazmaq. Başa düşdü ki, bu həmişə biraz artistizmdir, həmişə biraz sünilik elementi var burada. Roman yazmağın özünü, hərçənd ki, onun qədər səmimi romançı da tapmaq mümkün deyil az qala. Düşünürdü ki, bu gərək deyil. Bir dəfə dedi ki, İsa Peyğəmbər indi sağ olsaydı, gəlib özü özəli ilə Bibliya yazıb, milyonlarla, tirajlarla buraxsaydı, oxumayacaqdılar onu və ciddiyə də almayacaqdılar. Çünki insan qavrayışı elə deyil. Ona görə də tam belə şey kimi. Buraxdı yazarlığı ömrünün son vaxtlarında Tolstoyda. Tarkovski də buraxardı. Bu açıdan mənim üçün bir Hacı Kasımovun, bir Azərbaycanlı şairin örnəyi çox düşündürürdü. 60-larda, 70-lərdə, 80-lərdə Sovetin ən popülar mahnılarının şeirlərini o yazırdı. Onyegin Hacı Kasımov. Onyegin adı da qoymuşdur. Bakılı oğlan idi, ziyalı idi, Moskvaya getmişdi. Təsəvvürün ki, Müslüm Maqamayevin, Polad Bülbüloğlunun, bir çox digərlərinin, popülar şlagerlərin sözlərini o yazırdı. O, 90-ların əvvəlində, yoxsa 80-lərin axırında buraxır hər şeyi və gedir bir manastırda manax olur, xristiyan manax olur. Ömrünün sonuna kimi manaxlıqla məşğul olur. Müqəddəs ata olur, orada da ölür. Çox ilginçdir. Yəni, bəzi aktyorlar haqqında eşitmişəm bunu. İnsan ruhən böyüyəndə, həqiqətən böyüyəndə belə bir transformasiya baş verir. Ona görə Tarkovski sağ qalsaydı, hədəfinə çatmış olsaydı, film çəkməyi durduracaqdı. Sizcə ruhən o qədər böyüməmişdi Tarkovski? Nə mənada? Yəni ki, əgər belə filmlər çəkə bilirsə, demək ki, çox böyük ruha malik bir insandır. Şübhəsiz ki, çox böyükdür, amma özünü mutlu edəcək bir şeydə deyildi də. Özünü mutlu edə biləcək bir nöqtədə deyildi. Mən istərdim ki, o xoşbaxt olsun həm də. Müdrüklüyün... Düzdür, xoşbaxt olmadığı hiss olunur filmlərinə. Əsəbi baxışlar, o şeylər. Yəni, xoşbaxtlıq həqiqətə çatmanın
məncə əsas əlamətidir. Tarkovski isə biraz ac qurd oxşayır mənə görə. O oğlanın da baxışlarında o vardı. Ac qurd baxışı var. Öyle birden fırlayır, kameraya baxır. Yani özünde de öyle bir baxış vardı. Təbii ki bizim subyektiv təəssüratlarımızdır. Adamı görməmişəm, mesela şəxsən tanımıram. Yalnız söylediklerinden, filmlerinden fikir yürüdürük. Belə ümid edirik ki bizi izleyenlere de biraz maraqlı olur. Bəs hansı səhnə xoşunuza gəlir Zerkala filmində? Yani aslında bütün səssiz səhnələr daha çok sövk verdi. Mesela baxa bilmədim o acılı, o iki kadının didişməsi səhnəsi, o Bergman'ın filminə referansidir. Ama mesela səssiz səhnələr, suyun axmağı, ocağın yanmağı, küləyin əsməyi, bu səhnələr mənə əsas ləzzət edir. Mənim ən çox xoşuma gələn səhnə orada stolun üstündə pişik süd içir, uşaq da götürür, o şəkəri tökür uşağın pişiyin başına. Çox unikal bir səhnədir. Yəni bir səhnə ilə uşaq ruhunu da, yəni uşaq necə olursa onu göstərib. Çox gözəl səhnədir. Çoxdur, rəsimli səhnələr çoxdur. Atası öləndə sonda alır əlinə o balaca sərçəni. Bütün diqqət o sərçədədir, bir gərginlik yaradır, bilmirsən sərçəni boğacaq mı, öldürəcək mi, neyinəcək, sonra sığallayır və birdən buraxır sərçəni. Hiss olunur ki, bu da bunun ruhu da uçdu, öldü artıq, həkim orada gəzişir, gərginlik var, bəllidir ki, bu ölə bilər. Bütün səhnələri onun əslində, yəni söhbətlər, diyaloq hissəsini çıxarsaq, görsəl olaraq və duyğusal olaraq bizi o... baxış açısına gətirir, çıxar, mistik baxış açısına, dəyəri də odur onun. O magiyanı yarada bilir əsərlərində. Təşəkkür edirəm sənə Fidan, bu müzakirəyə görə. Görüşmək üzərə. İnşallah.